layihəsi çərçivəsində təşkil olunan tədbirlər davam etməkdədir. Növbəti tədbir 242 nömrəli tam orta məktəbdə təşkil olunub. Olimpiya Bilik Yarışı adlanan tədbirə Milli Olimpiya Komitəsinin Beynəlxalq Proqramlar Şöbəsinin əməkdaşı Ruslan Məmmədov, tanınmış idmançılar Zöhrə Ağamirova, Fəridə Əzizova, Fatimə Alkərəmova, Bakı Şəhər Təhsil İdarəsinin müdür müavini Anar Məmmədov, OSEP layihəsinin ekspert qrupunun sədri Namiq Cəfərov, Nizami rayon məktəblərinin direktorları və digər qonaqlar qatılıblar. Şagirdlərin maraqla qarşılanan rəqslərindən sonra məktəbin həyətində Olimpiya simvolu olan dəfnə ağacı əkilib. Biz bu gün Olimpiya Komitəsinin 130 illiyi münasibəti ilə OSEP layihəsi üzrə 242 nömrəli məktəbdə öz məktəbimizi təmsil elədik və uşaqlar Olimpiya Komitəsinə aid, Olimpiya oyunlarına aid ümumiyyətlə suallar olan breyrinqdə iştirak elədilər və düşünürəm ki, bu oyunun hamısı qalibdir. Bu oyunda bütün uşaqlar qalibdir. Çünki onlar burada bir-biri ilə əməkdaşlıq etdilər, dostluq edildilər. Ardınca qonaqlar məktəbin foyesində şagirdlərin əl işlərindən hazırlanmış Olimpiya sərgisi ilə tanış olublar. Çox gözəl şagirdlər bizim üçün həm oyunlar, eyni zamanda idmanın təbliği və eyni zamanda da rəqslər göstərdilər. Çox xoşuma gəldi. Məktəbin özündə yəni idmançıları da xeyli qədər çoxdur. Onların hər birinin sərgisində, arxada gördüyünüz yəni sərgidə də çox gözəl sərgidə nümayiş etdiriblər. Sərgidən sonra məktəbin idman zalına dəvət olunan qonaqlar idmançı şagirdlərin çıxışlarını izləyiblər. Olimpiyadaya həsr olunan bilik yarışının açılışında iştirakçıları salamlayan 242 nömrəli tam orta məktəbin direktoru Sevinç Bayramova onlara uğurlar arzulayıb. Bilik yarışımız çox uğurla keçdi. 242 nömrəli məktəbin şagirdləri ikinci yerə layiq görüldü. İnşallah gələn səfər bizim şagirdlərimiz birinci yerə layiq görüləcək. Olimpiya Komitəsinin yaradılmasının 130 illiyinə həsr olunmuş OSEP layihəsi çərçivəsində bilik yarışına qatıldı. Uşaqlar, bilik yarışı məktəblər arası təşkil olunmuşdur. Məktəbimiz birinci yerə layiq görüldü. Bu münasibətlə məktəb kollektivini və şagirdlərimizi ürəkdən təbrik edirəm. Layihənin təşkil olunmasında və məktəblərə göstərdiyi dəstəyə görə Elm və Təhsil Nazirliyinə, eləcə də Olimpiya Komitəsinə dərin təşəkkürümü bildirirəm. Dörd mərhələdə ibarət gərgin mübarizənin nəticələrinə əsasən 49 nömrəli məktəb litsey 1-ci, 242 nömrəli məktəb 2-ci, 210 və 229 nömrəli məktəblər isə 3-cü yerə layiq görülüb. Qaliblərə medallar təqdim olunub, xatirə şəkli çəkdirilib.